8. Karat nədir? Hə, 0-2 sonu oynayalım. Rüva? Özəsən? Yaxşı. Tanımadım onu. Neyinə misən? Saçı rəngləmsən deyəsən. Hə, demə rənglədim. Necə də xoşuma gəlir? Hə. Atmışdım ki, sənə telefona baxmamısın. Yəqin başım qarışıq olub görməmişəm. Burada nə edirsən? Heç işdən biraz səhə çıxmışdım. Hı. Dedim, qolbaqlara baxım. Öz mülklərimi bilmirəm, hara qoymuşam evdə. Sən nə cəb işdə deyilsən? Elə mən də kağız üçün çıxmışdım işdən. Hadi qaçıram, sələsirəm. Görüşərik, yaxşı. Yaxşı, görüşərik. Qulam. Tamaşama gələcəksən də. Hə, niyə gəlmirəm ki? Nə vaxt idi, yadıma sal. 5-ci gün. 5-ci gün gələcəm. Bil ki, açarı qapın yanındakı dibçəyin altına qoymuşam, biləsən, yaxşı. Yaxşı, imkan elə o təzəsini də çıxartdım. Çıxardaram. Saçın çox yaraşır. Çox gözəlsən. Yaxşı, yalan, mən qaçıram. Görüşürüz. Ha. Qamaşdı gözlərim, baxdıqca mənə Gözlərdə nəfsim, gözlərdə mənə Dayan, dayan, dedim dayan Dayan, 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 zaman dayan Dayan, dayan, dedim dayan Dayan, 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 zaman dayan Hicran olmasın aman Hicran olmasın aman Hicran olmasın aman, hicran olmasın aman. Niyə dayanmasız? Tam bir yerdə eləyir, hamımız bir yerdə eləyirik. Baxırıq. 1, 2, 3, 1, 2, 3, əllər yuxarı. 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, ay, sol, davam eləyirik. 1, 2, 3, 1, 2, 3, yuxarı. 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, ay, sol, davam eləyirik. 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, davam eləyim. Ay, qız, gəl otur da. Deyirəm, nə yaxşı ki, mən bu uşağı bura gətirirəm. Yoxsa sənin üzünü açan görərdim. Sən sevin keç olmasa, həftədə 3 dəfə görə bilirsən mənim üzümü. Bugün qulağımın üzünü 4 ayda bir necəfəri görürdüm. Gücünə tanıdı mən. Necə ki, məyər siz boşanmışsınız? Yox. Nə boşanmaq? İş saatlarımız üst-üstə düşmür. Ona görə rastlaşa bilmirik. Ha. Davam edeyim. Necə yəni, bir evdə qala-qala bir-birinizin üzünü görmürsünüz? Biz öyrəşmişik, yaşım. Nə qədər ki, cavanlıq gərək çox işləyək ki, gələcəyimizə gün ağlaya biləkdə.
Daha mənim sizə heç bir sözüm yoxdur. Hamı mənə baxsın, gəlin bir yerdə. Hamı bir yerdə. Mənə baxın. 1, 2, 3, 1, 2. Ay, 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 ay. Sizə dedim axı, bu cümlə ilə bunun yerini dəyişdi. Olardı. Bax, elə eləsəz görəcəsiniz nə yaxşı. Oldu. Sağ ol. Ulan, ay bu. Ay, Murad mənim. Keç otur qulam, səninlə söhbətim var. Nasıl oğlum? Oğlum. Sən o kitabı 2 gün əvvəl tərcümə eləyib bitirməliydin. Düzdür? Bilirəm, Murad mənim. Biraz gecikirəm. Siz mənə həftənin axırına kimi vaxt verin, mən sizə hər şeyi təhvil verəcəm. Qulam, sən gör neçə ildir burada işləyirsən bala. Heç vaxtda sənin gecikmələrin olmayıb. Bax, elə ki, özvə əlavə ikinci işi tapdım, öz işlərini də vaxtı-vaxtında çatdıra bilmirsən. Mən də istəmirəm ki, sən bu işə yorğun-arğın gələsən. Bax, əgər sənə çətindirsə, onda o işlərin birindən lap elə lazım gəlsə, ikisindən də gərək çıxasın. Murad mənim, o işlərin heç birindən mən çıxa bilmərəm axı. Demişdim axı nəyə görə. Lazım olsa işimi evdə də görərəm. Necə istəyirsən elə? Amma işi düz əməlli gör. Yaxşı? Yaxşı. Mən başqa şey maraqlandırmır. Gedə bilərsin. Oyandın. Sabahın xeyir. Tez elə dur, yoxsa yenə gecikəcəksən işə. Səhər ilə şirin yatmışdın, sənə baxanda yerimdən qalxmaq istəmirdim. Çay da dəmləmişəm, istidir.
Çaydanı götürəndə diqqətli ol, əlvi yandırarsan. Və əminəm ki, yandırdın da, hə? Qulam. Mən yenə əşyalarımı tapa bilmirəm. İndi deyəsən, sırğalarımı itirmişəm. Nə olar, imkan olanda sən də bax da. Birdən tapsan, qonaq otağına qoyarsan. Deməli belə, sənin yeməyini hazırlamışam, qabdadır. Çıxanda yadından çıxmasın götürmək. Ondan sonra köynəyvi soruşurdun, ha, onu da yumuşam, ipdədir. Bax gör, əgər quruyubsa, ütülüyüb qeynərsən. Görəsən, hiç yadından çıxmadı. Yaxşı oldu dünən sən görməyim. Bilirsən, necə darıxmışdım sənin üçün. Bura gəlin, bura gəlin, bura gəlin, bura gəlin. Mən sizə bir sirr açmaq istəyirəm. Sirr? Düzdür, mən istəyirdim ki, bu sirr həmişəli olaraq, əbədiyyən mənim qəlbimdə qalsın. Amma sonra fikirləşdim ki, mən bunu deməliyəm. Axı, niyə bu sirr mənimlə qəbrə getməlidir? Söhbət axı. Şekspirdən gedir. Bir dəqiqə. Mən elə gəlir ki, bizim klinikamızda Şekspir adlı adam yoxdur. Yosif, əzizim. Mən axı həqiqi Şekspirdən danışıram. Danış, çox maraqlıdır. Görəsən, bu nə sirdir? Bir də görürəm ki, William özü mənə zəng elədi. Sakit. Sara. Juliettanı mən xüsusi olaraq sənin üçün yazmışam. Əslində, Julietta arzudur, gələcəkdir, bəşəriyyətin təmizliyidir. Ey aşiqlərin həmdəmi olan gecə, tez gəl, yadırğanma. Biganələrin gözlərinə qaranlıq pərdəni çək. Romeo, gözə görünmədən mənim ağuşuma gələ bilsin. Stop! Mən inanmıram ki, Şekspir doğrudan da sənə zəng eləyib. Leyla, sən ağlıbı itirmiş aktrisasan. Sən ömrü boyu onun əsərlərində oynamağa arzu eləmişsən. Sən ona Romeo-ya vurğunluğu göstərməlisən. Və mən bütün bunların hamısını sənin sifətində hiss eləməliyəm. Həsrət hisslərini, sevinc hisslərini. İnanmıram da. Yox, mən heç də inanmıram. Yenidən elə. Leyla, yaxşısan? Belə də. Bu səhnə mənə çox çətin gəlir. Çünki sənin fikrin başqa yerdədir. Özündə çox yorğun görsənirsən. Mən bir söz demirəm ki, bilirəm, başqa yerdə işləyirsən. Özdə bizim axı bu həftə premyeramızdır. Ürəyim qoy burada olsun. Başa düşürəm. Özümlə narahatam ki, görəsən necə alınacaq. Çünki üstündə çox yük götürürsən. Bir tərəfdən səni ev işləri, digər tərəfdən başqa işlərin problem yaradır. Yo, ev işlərini mən görmürəm. Qulam xadimə tutub, biz evdə olmayanda o gəlib yığışdırır evə, elə şirniyyat filan da pişirir. Yəni, mənim fikrim yalnız işlərdən rahat olmaq. Lap yaxşı. Onda vəşqlərimizin vaxtını artıraq. Premiyeraya hazır olmalıyıq. Bulutan qoymuram. Evə bir-ikidən şey almaq istəyirəm. Öbürü işin maaşını tam qoyaram bura, zəhətlə. Yaxşı, mən gedim. Sən necəsən? İşdə vəziyyət necədir?
Now you see the monument of Shirvanshah's palace. It was built in 12th, 15th centuries, and now it includes in UNESCO World Heritage. Yeah. Necəsən oğlum? Yaxşı, siz necəsiniz dayıdan? Pis deyiləm abi bala. Yenə bunlara şəhəri göstərirsən. Neyim axsaqqal, işim budur da. Söz deyirəm. You can take photos by yeah. Siz o kirədə qalan qadını ev yığışdırmağa tutmuşsunuz? Nə qadın axsaqqal? Qonşu həyətdə kirədə qalanı deyirəm də. Təzə köçüb. Hər gün sizdən çıxan görürəm, bir xadiməyəm. Mənə xəbərim yoxdur vallahi. Yəqin Leyla götürübdü onu. Mən bilmirsiniz, bütün gün işdəyəm orada burada. Yaxşı axsaqqal. Turistlər gözləyirlər, mən qaçım. Oldu. Yaxşı, şimdi ol, get. Did everybody take photos? Yes. Great, we can continue. Come. Please come. Necəsən həyat? Bugün o qədər işim olub ki, heç vaxt tapmadım sənə danışım. Thank you.
Narahat olmayın, həll eləyərik. Yaxşı, sağ olun. Ulan. Geç otur 5 dakika. Bu nə tərcümə deyiləmsin? Hə? Nə olub ki tərcümə? Bilsən nə qədər səhv var burada? Az qala hər səhifəsində birini tapırdım. Sənə demişdim axı. Əgər o biri işlərin sənə mane olursa, onda oradan çıx. Gəl otur burada. Öz işini düzəməlli gör. Murad müəllim, bunu sabaha düzəldib sizə təhvil verirəm də. Yox, olmaz. Mən onsuz da səni düz bir həftədə gözləyirəm. Ya bu kitabı indi oturub düzəldirsən, ya da sabahdan işə gəlməyə bilərsən. Bugün yox da çox xahiş eləyirəm. Bugün yoldaşma tamaşası var axı, sizə əvvəlcədən demişdim. Sabah kitabı düzəldib sizə verərəm. Ulan, heç nə işitmək istəmirəm. Ya bugün bu mətni düzəldirsən, ya da sabah işdən çıxırsan. Vəssalam. İndi özün bil. Əslində Juliyyət də arzu, gələcəkdir. Bəşəriyyətin təmizliyidir. Ey aşiqlərin həmdəmi olan gecə, tez gəl, yadırğama. Biganələrin gözlərinə qaranlıq pərdəni çək. Romaya gözə görünmədən mənim ağuşuma gələ bilsin. Səhif eləyə bilərik. Əlbəttə, buyurun. Çox sağ olun. Siz sağ olun. Çox sağ olun. Bizim dinə bəyəndin. Üzr istəyirəm. Başlayın.
Leyla. Leyla. Neyirsin sen? Cehizlerim. Ne olur danış da. Pullarımızı, eşyalarımızı hamısını uğruyublar. Hiç neyimiz kalmayıp. Necə yəni işləyimiz qalmıyor? İllərlə yığdığımız pullar hamısı getdi. Hamısı. Bizim nə necə qulağım? Hadimədən soruşasın. Görməmiş olmaz. Mən onu tanımıram axı. Özünü soruş da. Necə yəni tanımırsan? İşə götürdüyün adamı tanımırsan? İşə götürdüyüm... Hə. Mən... Onları çox dadlı pişirsən. Onları mən pişirməmişəm. Uşaqları bağçaya aparmayacaqsan? Deyirəm, vaxtım yoxdur da, başa düşmürsən? Bəyəm, tək sən işləyirsən? Hamı səhər gedib, axşam gəlirik də? Ay, mən ki, yerdə işləyirəm ki, ailəmizi dolandırım. Sən isə bütün gün mənim əsəblərimi oynayırsan. Deyirəm, vaxtım yoxdur. Heç özüm açar belə çıxarda bilməmişəm. Eləmə. Sən heç nə eləmə. Uşaqları özün apararsan bağçaya. Açar da pəncərənin qırağına qoymuşam, götürərsən. Payız axşamı, yağanda gör yağış, saplandı könlümə alovlu bir baxış. Qamaşdı gözlərim, baxdıqca mənə, gözlərdə nəfsim, gözlərdə nəmənə. Dayan, dayan, dedim dayan.
hicran olmasın ama, hicran olmasın ama. Bir payız akşamı yağanda gür yağış, saplandı könlüme alovlu bir bakış. Kamaştı gözlerim, baktıkça ben ona, gözlerden efsun, gözlerden emanet.